Paltarın değişende bilirəm ki başqa-başqa toylardadır. Xatirə maşallah. Bir ayın içərisində 30 dənə paltar geyinibsə, deməli 30 toya gedib. Bu sözləri Zaur Baxşəliyev aparıcısı olduğu proqramda Xatirə İslam'a söhbəti zamanı deyib. Xanım ifaçı isə himmə bənd imiş kimi şikayətlənib. Hani daha paltar dəyişmirik. Qurtardı. Artıq marta qədər mən bu paltardayam. Marta qədər mən bu paltarı dəyişən deyiləm. Bir dənə də toy yoxdur. Vasif Məhərrəmli duet ortağı Xatirənin toyların azlığından dileyini bugün sonuncu toyumuzdur sözləri ilə təsdiqləyib.